açıqlanmış itki sayımız sırf hərbi baxımdan əməliyyatların miqyasına, şiddətinə və nail olduğumuz nəticəyə görə məqbul sayıla bilər. Redaktor az xəbər verir ki, bu sözləri hərbi ekspert Nazim Bayram deyib. O bildirib ki, bu qələbə 1988-ci ildən verdiyimiz bütün şəhidlərimizin və günahsız qurbanların qanını aldı, onların nahaq olmadığını ispat elədi. Əsas itkilərimiz düşməni minamətdirilənmiş beton istehkamlarla və enli və dərin xəndəklərlə möhkəmləndirilmiş birinci müdafiə xəttini yararkən verilmişdi. Belə bir hazırlıqlı düşmən müdafiəsini yarmaq üçün 3-4 dəfə çox itki verə bilərdi. Azərbaycan xalqı vətən uğrunda verdiyi şəhidlərini heç vaxt unutmayacaq. Vətən sağ olsun. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Ermənistan Azərbaycan torpaqlarını işğal edəndən sonra dövlət sərhədini bir çox istiqamətdə irəli çəkib. Məqsəd torpaqlar nə vaxtsa qaydarsa, həmin ərazilərin Ermənistanda qalmasıdır. Məsələ ilə bağlı redaktor az açıqlama verən politolog Tofiq Abbasov ermənilərin qanunsuz olaraq zəbt etdiyi bütün torpaqların geri qaytarılacağını bildirib. Azərbaycan heç vaxt nə hansı ölkənin ərazisində göz tikib, nə də iddialar irəli sürüb. Biz hər zaman qonşu dövlətlərin ərazi bütövlüyünə hörmətlə yanaşmışıq. Hər bir kəndin ərazinin öz pasportu hansı ölkəyə aid olması ilə bağlı sənədi var. Bu, beynəlxalq səviyyədə tanınmış, qəbul edilmiş qərara əsasən təyin edilir. Ermənilərə qalsa, Cənubi Qafqazın hamısı onlara məxsusdur. Onlar məğlub olmuş tərəf kimi geçişərtsiz bizə məxsus olan bütün əraziləri boşaltmalıdır. Bunu xoşluqlu etməsələr, biz güc yolundan istifadə etməyə məcbur qalacaq. Qarabağın işğaldan azad olunması və ordusunun tarixi məğlubiyyətinin xofunu üstündən ata bilməyən erməni xalqı mövcud hakimiyyətə təhdidlər yağdırır. Oxu24 xəbər verir ki, onlar Ermənistan hakimiyyətinin Zəngəzuru Azərbaycana verəcəyindən narahatdır. Sosial şəbəkələrin erməni segmentində artıq Qarabağa dönüş və qondarma artsaxın mövcudluğu kimi uydurma fikirlər yerini tarixi Azərbaycan torpağı olan Zəngəzurun itirilməsi təşvişinə buraxıb. Lyana Qriqoryan adlı istifadəçi Ermənistanın müdafiə naziri Vaqaşaq Arutyunyanlə keçmiş qondarma rejimi müdafiə ordusunun komandanı general-leytinant Mikhail Arzumanyanın görüşü ilə bağlı xəbərin şərh bölməsinə yazıb. Ermənistanın xeyrinə erməni sərhədlərini qoruyun. Sunik və Gegarkuniki versəniz, xalq sizi bağışlamayacaq. Şərhdə adı çəkilən Sunik bölgəsi tarixi Zəngəzur mahalının ərazisində yerləşir. 4,562 ərazisi mərkəzi Qafan şəhəri olan bölgə şimaldan Vayuc, Zor, Mərzi, Cənubdan İran, Qərbdən Naxçıvan, Muxtar Respublikası, Şərqdən Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan rayonları ilə həmsərhəddir. Gegarkunik isə tarixi Göyçə gölünün əhatəsində Ermənistan-Azərbaycan sərhəd bölgəsində yerləşir. Qeyd edək ki, Dağlıq Qarabağ münaqişəsinin başa çatmasından sonra Ermənistanın Azərbaycana vurduğu bütün zərərlər hesablanacaq və beynəlxalq məhkəmələrin qərarı ilə bütün zərərlər Ermənistana ödətdiriləcək. Bu zərər hələ ki 50 milyarda yaxın məbləğlə ölçülür. Lakin Ermənistanın bu məbləği Azərbaycanı ödəyəcək qüvvəsi olmadığı üçün əvəzində torpaq verəcəyi bildirir. Tarixi ərazimiz olan Zəngəzurun qaytarılması beləcə gündəmə gəlib. Azərbaycan hərbçiləri erməni yaşayış məntəqələrinə girirlər. Şahidlərin dediklərinə görə azərbaycanlı əsgərlər Xankəndi supermarketlərində alış-veriş edirlər. Bu barədə Ermənistanın Politik Am nəşri məlumat yayıb. Məlumatda deyilir ki, onları Rusiya sülh məramları müşayiət edir. Ancaq bu insanlar heç bir şey olmamış kimi mağazalarımızda alış-veriş edirlər. Nikol Ləyaqət Şərəf haqqında heç bir fikriniz yoxdur. Ancaq başa düşün ki, bu kimi hərəkətlər başqa bir partlayışa səbəb olacaq. Onda siz burada olmayacaqsınız, amma qərarlarınızın ağır nəticələrini yenə də biz hissedəcəyik. Qeyd edək ki, Qondarmadır prezidentinin təhlükəsizlik üzrə keçmiş müşaviri Tigran Abrahamyan da Nikol Paşinyana sərt mesaj göndərib. 25 gün keçib, amma hələ də erməni əskərlərin meyitləri təhvil verilmir. Əsirlər qaytarılmır, üstəlik Azərbaycan əskəri Xankəndidəki mağazalardan alış-veriş edir. Türk agenti Paşinyan bütün bunlara görə cavab verməlisən. Türkiyə sülh məramlıları Azərbaycanda mütləq olmalıdır və bu müzakirə mövzusu ola bilməz. Bunun alternativi də yoxdur. Yeniyavaz.com xəbər verir ki, bu sözləri millət vəkili Aydın Mirzəzadə sosial şəbəkələrdəki səhifəsində yazıb.
O bildirib ki, Türkiyə sülh məramlılarının regionda olması Azərbaycan, Ermənistan və Rusiya arasında 10 noyabr tarixində imzalanmış sazişin yerinə yetirilməsinə vacib şərtdir. Türkiyə nəinki regionun dünyanın nüfuzlu güc mərkəzlərindən biridir və tarix sübut edir ki, regionda Türkiyənin iştirakı olmadan heç bir məsələ həll edilə bilinmir. Türkiyə daima ölkəmizin ərazi bütövlüyünü dəstəkləyib və daima Azərbaycanın yanında olub. Bir millət, iki dövlət şüarı özünü Dağlıq Qarabağ probleminin bütün gedişatında özünü real şəkildə sübut edə bilib. Türkiyə daima Azərbaycanın işğal edilmiş ərazilərindən Ermənistan qoşunlarının çıxarılmasını tələb edib və bütün beynəlxalq münasibətlərində bu problemin ciddi müskirəsinə çalışıb. Dünyanın həll edə bilmədiyi məsələlər Türkiyənin siyasi dəstəyi ilə həll edilib. Vətən müharibəsi günlərində dost, qardaş Türkiyənin Azərbaycana siyasi və diplomatik dəstəyi zəfər çalmağımızda böyük rol oynayıb. Türkiyə sülh məramlılarının regionda olması Azərbaycan, Ermənistan və Rusiya arasında 10 noyabr tarixində imzalanmış sazişin yerinə yetirilməsinə vacib şərtdir. Türkiyəsiz regionda stabillik və sülh ola bilməz. Türkiyə qoşunlarının regionda olması kimi yanaşı NATO blokunun da problemin həllinə bir zəmanətdir. Türkiyənin iştirakı iki böyük dövlətin regionda sülhün yaradılmasına çalışmasına ciddi zəmanətdir. Bu birlik sonradan dünyanın digər bölgələrində də problemlərin həllinə nümunə ola bilər. Türk əsgəri olduğu torpağa həmişə sülh gətirib və Dağlıq Qarabağ məsələsində də bu belə olacaq. Türkiyəyə dostluq hissimizi və qardaşlığımızı Azərbaycan xalqı həmişə bildirib və bundan sonra bu bizim üçün həyat şərtlərimizdən biri olacaq. Təklif edərdim ki, gələcəkdə işğaldan azad edilmiş ərazilərimizdə yaşayış məntəqələrində biri və ya bir neçəsi Türk-Əzər, Azərtürk, Türk qardaş bir millət adlandırılsın və bu adlar bizləri daha da yaxınlaşdırsın. Qarabağda xristiyan və müsəlman məbədlərinin qorunub saxlanmasını qiymətləndirmək üçün UNESCO mütəxəssisləri tezliklə Dağlıq Qarabağa gələcək. Yeni Avaskom xəbər verir ki, bu barədə Rusiya Federasiyası Xarici İşlər Nazirliyinin İnformasiya və Mətbuat Departamentinin direktoru Mariya Zakarova keçirdiyi brifinqdə deyib. Ümid edirik ki, regiondakı xristiyan və müsəlman məbədlərinin qorunub saxlanmasını məsələsinə UNESCO obyektiv qiymət verəcək. Milli Məclisin deputatı politoloq Rasim Musabəyev Rusiyanın TV kanalına Rusiya-Türkiyə sülh məramlıları ilə bağlı müsahibə verib. Yeni Avaskom Media Posta istinadla xəbər verir ki, Rasim Musabəyevin müsahibəsi sosial şəbəkələrdə söz-söhbətə səbəb olub. O, müsahibəsində Türk ordusunun bölgəyə gəlib Azərbaycan və Ermənistan arasında qalmasının mənası olmadığını bildirib. Türk ordusu ermənilərə təhlükəsizlik hissindən daha çox bunun əksini yaşadı. Məsələ ilə bağlı Haqqın az saytının baş redaktoru Eynullah Fətullayev Facebook səhifəsində bu sözləri yazıb. Deputat Rasim Musabəyev Türk qoşunlarının Azərbaycanda sülh məramlı əməliyyatlarda iştirakının əleyhinə çıxdı. Çox yaramaz adamdır, həmişə yazıb demişəm. Rasim Musabəyev deyilən tənqidlərə belə münasibət bildirib. Məndən əl çəkin, heç özüm o müsahibəni görməmişəm, oxumamışam. Belə boş-boş məsələlərə görə məni narahat etməyin. Qeyd edək ki, Rasim Musabəyev Azərbaycan Cənubi Afrika Respublikası Parlamentlərarası İşçi Qrupunun rəhbəridir.